mövzusunda seminar müşavirə keçirilib. Əvvəlcə Azərbaycanın suverenliyi və ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərin xatirəsinə həsr olunan Şəhadət sənədli filmi nümayiş olunub. Bildirilib ki, dünyanın bəzi ölkələri öz geosiyasi məqsədlərinə nail olmaq üçün dini siyasiləşdirməyə cəhd göstərirlər. Bu isə terror hadisələri ilə insan tələfatı ilə nəticələnir. Azərbaycan dövləti isə sülhün bərqərar olunmasında hər zaman təşəbbüskarlıq göstərir. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri müavini Siyavuş Heydarov bildirib ki, bugün ölkədə dini radikalizm və ekstremizmə qarşı alternativ vasitə vətənpərvərliyin gücləndirilməsidir. Respublikamızda ulu öndərimiz Heydər Əliyevin və möhtərəm prezidentimiz Cənab İlham Əliyevin. Biz də çalışırıq ki, xüsusilə gənclərimizi bu yad ideologiyaların təsirindən qoruyaq və ona görə də biz maarifləndirmə tədbirlərinə xüsusi önəm veririk və bu maarifləndirmə tədbirlərinə də xüsusi yaradıcılıqla yanaşırıq və biz gənclərimizi, cəmiyyətimizin bütün üzvlərini bu mühitdə, dini mühitdə cərəyan edən bu oyunlar, proseslər barəsində məlumatlandırmağa çalışırıq və ki, çalışırıq ki, onlar həmin yad ideologiyaların təsirinə məruz qalmasınlar.